Azərbaycanda sünnət olunan 8 yaşlı uşağın həkim səhvinin qurbanı olduğu iddia edilir. Qafqaz İnfonun məlumatına görə uşağın atası Çingiz Seyidli Xəzər Xəbərə bildirib ki, sünnət edən həkim Fuad Nəzərov dərini artıq kəsib və orqanın kanalını yandırıb. Ata qeyd edib ki, Fuad həkim öz səhvini düzəltmək üçün onu başqa həkimlərə yönləndirib. Rafael Sultanov həkim olaraq əlindən gələni edib. Sidiyə getmə zamanı qanaxmanın qarşısı alınsa da, Fuad həkimin səhvini düzəltmək mümkün olmayıb. Fuad Nəzərov uşağın cinsiyyət orqanını yandırdığına görə, Rafael həkimin uşağın dodağından kəsib cinsi orqana tikdiyi dəri tam tutmayıb. Məsələ ilə bağlı təbibdən bildirilib ki, qurumun nəzdində müvafiq tibbi komissiyalar yaradılıb. Tibbi və məhkəmə ekspertizaları nəticəsində həkim səhvi, tibbi səhv sübuta yetirilərsə müvafiq qanunvericiliyə uyğun olaraq məsuliyyət təyin olunur. Ailədə həkim səhvinə görə Fuad Nəzərov barəsində hüquq mühafizə orqanlarına şikayət edib. Həkim Fuad Nəzərov isə son xəbər aza bildirib ki, atanın iddiaları əsassızdır. Uşaqda psixoloji və uroloji problemlər olub. Hazır ki, problem sünnət əməliyyatı ilə əlaqəli deyil.